Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Sentyabr 29-da Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə miting keçiriləcək. Cahangir Hacıyev aclıq aksiyası keçirilmi? Səlim Müslümova yeni vəzifə verildi. MDM dövlət başçıları Tacikistanda bir araya gəldi. Həbsdən çıxmasına 2 gün qalmış, siyasi məhbus qarşı salındı. Sentyabr 29-da Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə miting keçiriləcək. Miting saat 15:00-dan 17:00-adək məhsus stadionunda keçiriləcək. Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri, Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü Eldar İbrahimov Modernaca açıqlamasında Qarabağ mitinginin keçirilməsinə münasibət bildirib. Sentyabrın 29-da Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə miting keçiriləcək. Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri, hakim, Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü Eldar İbrahimov açıqlamasında Qarabağ mitinginin keçirilməsinə münasibət bildirib. Yeni Azərbaycan Partiyası rəsmisi hesab edir ki, miting Qarabağla bağlı olduğundan orada hər bir kəs iştirak etməlidir. Bu miting Azərbaycan millətinin mitingidir. Burada iqtidar və müxalifət adı olmamalıdır. Qarabağ problemi bütün Azərbaycanın dərdidir. Burada müxalifət və iqtidar yoxdur, ona görə də hesab edirəm ki, mitingə hamı qoşulmalıdır. Eldar İbrahimov deyib ki, Qarabağ mitingi elə bir aksiya olmalıdır ki, onu ümumxalq mitingi adlandıra bilək. Sabahçı miting mövzusuna yenidən qayıdacaq. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyevin bacısı Əminə Hacıyeva mediaya açıqlama verib. O bildirib ki, qardaşını həbsdə az saxlayırlar. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyevin bacısı Əminə Hacıyeva mediaya açıqlamalarında iddia edir ki, qardaşını həbsdə aç saxlayırlar. Sentyabrın 12-sindən ona aparılan bağlama istintaq orqanının göstərişi ilə qəbul edilmir. Fakt ki, qardaşımı aç saxlayıb ona işgəncə verirlər. 19 sentyabrda bir daha yemək apardıqda bildirdilər ki, güya Cahangir Hacıyev öz ərzə yazaraq yeməkdən imtina edib, yeməyi qəbul etmədilər. Biz vəkil Aqil Lacıdan xahiş etdik ki, gedib onunla danışsın, aclıq aksiyasının qarşısını alsın. Elə bilirdi ki, 15 sentyabrdan Cahangir Hacıyev aclıq aksiyası keçirir. Lakin məlum oldu ki, onu yeməkdən, həm də ailə üzvləri ilə telefon danışığından məhrum ediblər. Vəkil qardaşımla görüşəndən sonra bəlli oldu ki, o yeməkdən imtina etməsi haqda ərzə yazmayıb, onu cəza olaraq aclığa məhkum ediblər. Keçmiş Əmək və Əhalinin Sosial Müdafiə Naziri Səlim Müslümova yeni vəzifə verilib. Ex-nazir Milli Aviasiya Akademiyasının Dünya İqtisadiyyat Kafedrasının müdürü vəzifəsinə təyin olunub. Səlim Müslümov Milli Aviasiya Akademiyasının Dünya İqtisadiyyat Kafedrasının müdürü vəzifəsinə təyinat alıb. O, əvvəllər Azərbaycan Dövlət İqtisad Universitetində də çalışıb. Milli Aviasiya Akademiyasından da ex-nazir Səlim Müslümovun Dünya İqtisadiyyatı Kafedrasının müdürü vəzifəsində işlədiyini təsdiqləyiblər. Qeyd edək ki, Müslümov iqtisad elmləri doktoru, professor elmi titullarına malikdir. Xatırladaq ki, Səlim Müslümov 1995-ci ildən bəri hazırki iqtidarın komandasında yüksək vəzifələr tutub. Belə ki, o 1995-ci ilin iyulundan 2000-ci ilin martına dək Maliyyə Nazirliyində idarə rəisi vəzifəsində çalışıb. 2000-ci ilin martında Dövlət Gömrük Komitəsinin sədr müavini təyin edib. 2002-ci ilin 17 dekabrında Dövlət Sosial Müdafiə Fondunun sədri vəzifəsinə gətirilib. 2013-cü ildən 2018-ci ilin 21 aprelinə kimi isə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri təyin edilib. İndi isə yenidən qayıdaq Qarabağ mitingi mövzusuna. Bakı Şəhər Baş Polis İdarəsi sabah Bakıda keçirilən mitinglə bağlı xəbərdarlıq edib. Səhlab Bağlıov bildirib ki, ixtişaşa və qarşıdurmaya səbəb ola biləcək hər hansı addımın atılmasına imkan verilməyəcək. Polis general-mayoru Səhlab Bağırov açıqlamasında bildirib ki, bugün mitingin təşkilatçıları Bakı Şəhər Baş Polis İdarəsinə dəvət olunub və onlara xəbərdarlıq edilib. General qeyd edib ki, sentyabrın 29-da keçirilməsi nəzərdə tutulan mitingə Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən icazə verilib. Təşkilatçılar bildirdilər ki, mitingdə ancaq Qarabağa aid şüarlar səsləndiriləcək. Bizim vəzifəmiz təhlükəsizliyi təmin etməkdir. Miting iştirakçıları da öz növbəsində qanundan kənar hərəkətlərə yol verməməlidir. Bildirmək istəyirəm ki, Bakı Şəhər İcra Hakimiyyətinə ünvanlanan müraciətdə qeyd olunan şüarlardan fərqli şüarların səslənməsinə, həmçinin ixtişaşa və qarşı durmaya səbəb ola biləcək, hər hansı addımın atılmasına imkan verilməyəcək. Tacikistanın paytaxtı Düşənbədə MDB Dövlət Başçıları Şurasının iclası başlayıb. MDB Dövlət Başçıları ilk öncə məhdud formada, daha sonra geniş tərkibdə görüş keçiriblər. Onlar MDB çərçivəsində qarşılıqlı fəaliyyət haqqında fikir mübadiləsi aparıblar. AXCB sədrinin həbsdə olan müşaviri Məhəmməd İbrahim cərimə kamerasına salındığı bildirilir. Bu haqda siyasətçinin oğlu Turan İbrahim məlumat verib.
Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin həbsdə olan müşaviri Məmməd İbrahimin cərimə kamerasına salındığı bildirilir. Bu haqda siyasətçinin oğlu Turan İbrahim məlumat verib. O bildirib ki, atasının qarşı salınmasına səbəb güya yastığının altından bıçağın tapılması olub. Turan İbrahimin sözlərinə görə atasının cəzasının başa çatmasına cəmi bir gün qalıb. O, həftə sonu azadlığa buraxılmalıdır. Hələlik penitensiar xidmətdən Məmməd İbrahimin durumu ilə bağlı məlumat almaq mümkün olmayıb. Məmməd İbrahim yayda həbsxanada əməliyyat edilmişdi. Onun qlukoma xəstəliyindən əziyyət çəkdiyi bildirilir. Məmməd İbrahim Azərbaycan Xalq Cəbhəsi partiyasından ayrılmış Mikayıl Quliyevin şikayəti əsasında 2015-ci il sentyabrın 30-da həbs olunub. Ona xülqanlıq maddəsi ilə ittiham irəli sürülüb. Daha sonra verilən ittiham ağırlaşdırılıb və Cinayət Məcəlləsinin 221.2.2-ci maddəsinə tövsif olunub. O, 3 il azadlıqdan məhrum edilib. Məmməd İbrahim ittihamları qurama sayır və həbsini siyasi fəaliyyəti ilə izah edir. Bugün Şirvan şəhərində Müdafiə Sənaye Nazirliyinə məxsus zavodda yanğın olub. Şirvan şəhər prokurorluğundan Qafqaz İnfoya verilən məlumata görə, zavodun 8-ci blokunda baş verən yanğın nəticəsində 2 nəfər xəsarət alıb. İlkin məlumatlara görə, detalların sıxılması üçün nəzərdə tutulmuş dəzgahın quraşdırılması zamanı, laqundələ dəmir lövhəsi kəsilən zaman çıxan qığılcım yanğına səbəb olub. Hazırda yanğın söndürülüb. Sağ olun, salamat qalan, növbəti buraxışlarda görüşmək ümidi ilə.